Əlilliyimin səbəbi atananın qohumluğuna ələ gəldi. Əlilliyi olan insanlar var ki, evdə belə deyək, qapalı şəraitdə qalıblar. 2 metrə minmək istəyirsə, 1 saat 2 saat əvvəlcədən müraciət eləsin. Biz təşkilatımız yaranandan fəaliyyətimiz bir neçə istiqamət üzrə fəaliyyət göstərmişik. İlk olaraq biz üstünlük vermişik mənəvi dəyərlərlə əlaqəli olan tədbirlərə. Təşkilatımız ilk yaranan vaxtdan biz vətənpərvərlik mövzusunu qarşımıza məqsəd qoyduq ki, bu yöndə tədbirlər keçirək. Biz hərbi hissələrdə olduq, hərbi hissələrdə əsgər qardaşlarımızla görüşlər keçirdik, çıxışlar etdik və onların asudə vaxtın təşkili məqsədi ilə konsert proqramları təşkil elədik və bu kimi tədbirlərimiz mütəmadi hal aldı. Daha sonra biz ağac əkmək kampaniyalarına qoşulduq. Bizim aidiyyatı olmayan sahələr üzrə tədbirlərə qoşulmaqda məqsədimiz cəmiyyətə bir mesaj vermək idi ki, yəni biz də cəmiyyətin bir üzvüyük, biz də cəmiyyətin bir hissəsiyik, biz hər sahədə olmalıyıq. Ondan sonra təşkilatın öz missiyası sahəsində istedadlı insanlarla bağlı layihələr həyata keçirməyə başladıq. Hər il bizim layihələrimiz orada qalib olub. Həyata keçirdiyimiz layihələrin ictimai əhəmiyyətinə görə biz dəfələrlə QYT Şurası tərəfindən ilin ən yaxşı layihəyata keçirən təşkilatı fəxr adına layiq görülmüşük. Bir çox əlilliyi olan insanlarımız təhsildən kənar qaldığına görə, yəni peşə sahibi olmadıqlarına görə həmin o işə götürənlərin də artıq marağına kənarda qalır. Bu da bir bahanə olur ki, bizə sərf edən işi yəni vermədiyinə görə işə götürə bilmirlər. Yəni təhsil məsələsində əlilliyi olan insanların təhsilə cəlb olunmasında bu sahədə işlər gedilsə də, peşə mərkəzlərinin fəaliyyətə başlaması yönündə uğurlu işlər getsə də, ancaq bu ümumi hamısını əhatə etmir. Digər bir problemlər infrastruktur məsələlərinə əlaqəlidir. Bəzi yerlərdə, əsas da mərkəz hissələrdə düzəlişlər var, işlər gedir bu işdə, ancaq bu hamı demək deyil. Biz istəyərdik ki, bütün regionlarda, bütün infrastruktur sahələr əlilliyi olan insanların hərəkətinə maneçilik törətməsin. Əlilliyi olan insanlar var ki, evdə, belə deyək, qapalı şəraitdə qalıblar. Evdən çıxması üçün şərait yoxdur. Və yaxud 3-cü, 5-ci, 6-cı mərtəbələrdə olan lift şəraiti sovet vaxtından olmayan tikililərdə belə şəraitdə qalıblar, evdən kənara çıxa bilmirlər. Küçələrdən keçmək, yeraltı keçidlərdən keçmək ürək açan vəziyyətdə deyil. Düzəltdikləri həmin o pansular, ona da vəsait ayırıblar, tikiblər, eybəcər şəkildə qoyublar orada. Metrolara giriş, çıxış ümumiyyətlə olduqca məhduddur, çətindir və yaxud icazə yoxdur. Bu yaxınlarda metropoliten tərəfindən həyata keçirilən bir layihə həyata keçirdilər ki, kim metroya minmək istəyirsə, 1 saat, 2 saat əvvəlcədən müraciət eləsin ki, mən yaxınlaşacağım, məsələn, Nizami metrosuna, orada bir xüsusi qurğu gətirəcək, onu 2 nəfər işçi bizi, o insanı yendirəcək metroya, sonra onu bir tərəfdə qarşılamaq üçün, yəni bir adam, bir metrodan, bir istansiyadan başqa istansiyaya getmək üçün 3-4 nəfər, 5 nəfər adam buna məşğul olacaq, neçə saat əvvəldən sifarişlər veriləcək. Bu da ki, bizim düşüncəmizə görə düzgün deyil, əlilliyi olan insan sərbəst hərəkət eləməlidir. Bizim təşkilatımıza, bəli, mən onu vurğulamaq istəyirəm, fiziki şəxslər olur ki, təşkilatımızın üzvlərinə maddi yardımlarla dəstək olurlar. Mən əlilliyimin səbəbi atananın qohumluğu ilə gəldi, qan qohumluğu ilə gəlidi, xəstəliyim miyopatiya xəstəliyidir. 14 yaşından mən əl arabasında oturmuşam. İki qardaş əl arabası istifadəçisi, ailənin 6 qardaşıq. Yəni, qan qohumluğun səbəbidir ki, biz bugün bu əziyyəti çəkirik fiziki məhdudiyyətli olaraq. Mən tövsiyə edərdim Azərbaycan ailələrinə, ailə qurmaq istəyən gənclərə. Qohum onsuz da qohumdur. Qohumla ailə qurmaq, qohumla yenidən təkrar qohum olmaq,
gelecek doğulacak uşaqların, gelecek doğulacak geleceğimiz olan uşaqların sağlam olması için məsləhət deyil, tövsiyə olunmur. Yani bunu elmdə sübut edib ki, qan qohumluğundan ailə qurmaq düzgün deyil.